Görür ki, novostroykadan bir dənə narkoman çıxır. Onu qəbul eləyəndən sonra heç nə istəmirsən eləyəsən. Ancaq istəyirsən çay içəsən, şirniyyat yiyəsən. Ən gözəl kayf ayıq başdır. Mən istifadəçiyəm, lazım olanda göndərirlər də. Küllü miqdarına. Hara göndərirlər? Dincəlməyə. Suruq da qutaranda biz otopskaya çıxırıq. Ya bədənləri yaraba tökür, ya başları xarab olur. Onu gedib almağa ən azından 30 min, bir kilonu almağa 30 min ya 40 min pul lazımdır. Öz-özü təqdim eləyin. Əsədov Mehman Ərəstanoğlu. Neçə yaşınız var? 50 yaşım var. Neçə ildir buradasınız? O 3-cü ildir içərdəyəm, 11 il surokum var. Maddə? 234-ün 4-ün 3-i, 240-ın 1-ci. Küllü miqdar narkotik, mən istifadəçiyəm, lazım olanda göndərirlər də, küllü miqdarına. Hara göndərirlər? Dincəlməyə. Hə, sizə dincəlməyə yəni? Bəli. İndi dincəlməyə göndəriblər sizə? Surok da qutaranda biz otopskaya çıxırıq. Nə bilmir. Neçə ildir? 5-ci dəfədir. Neçə yaşından başladınız bu işə? Qaybol eləməyə. 37 yaşından. Birinci dəfə necə oldu qaybol elədiniz? Prosta kampaniya. Kampaniyaya düşdüm də. Məhlədə? Yasamal elə yerdi ki, özünüz bilirsiniz, Allah'a şükür. Necə oldu təklif elədilər? Kampaniyadır da, indi dost, tanış, görsən ki, oturursunuz, yiyib, içirsiniz. Ya sənə təklif edirlər, bir daha nə işə təklif edirlər, ya triyək atırsan, yavaş-yavaş o ki, dadanırsan. Bu çını nətər olur, bana fikir verin, kimi təklif edirlər, kimin pulu var? Puldur da, sənin pulun var, sənə də yavaş-yavaş çəkirlər öz tərəf. Birinci nədən başladınız? Birinci nə? Triyəkdən. Triyəkdən. Triyək atmaqdan. Sonra? Sonra gerayını keçdik. Ən bahalı hansıydı? Ən bahalı kokain. Ən pisi də ki, şüşədir. İndi şüşə məşhurdur. Şüşə məşhurdur, fikir verirsən, xəstəlikdir o. Ya bədənləri yaraba tökür, ya başları xarab olur yoxsuzluqda. İndi daha çox məşhurdur patır şüşə. Onu da ki, özün bilirsən də məşhurlar. Məşhurlar istifadə edir? Təbii ki. Bələnçinə sadə insanlar başa düşür də, o nədir? Sadəcə mənə gətirsinlər, onu desinlər, mən deyəcəm. Mən biləm axı nədir o, mən istifadə eləmərəm. Nədir o? Adam yuxusuzdur. Əziyyət verir. Əlbəttə, yuxusuzdur. Sən daha ki, sutqalarla yuxu üçün ölürsən, yata bilmirsən. Elə olub, pulunuz olmayıb, əziyyət çəkmirsiniz? Yox. O həddə çatmamışam. Haradan gətirmişsiniz bəs pulu? Başımı girəliyirdim də, yəni. Mən o sistemin içində bölmüşəm. Görsən, mən qəbul eləmirdim. Heç nə eləmirdim. Əməlli başlı gedirdim, işə gəlirdim, işmişdirdim. Yəni, istəməsəz, eləməzsiniz. İstəyən deyil. Mühüd var da. İnsan çıxdı, o ətraf var. O ətrafdan nə belə uzaq oldun, sən eləməyəcəksən. Bunu konkret. İl yarım mən surokdan çıxmışdım. İl yarım işə gedirdim, işdən də evə gəlirdim. Bə, niyə elədiniz? Xoşunuza gəlir dincəlməyə gedmək? Yox, o deyirəm axı, kuruq var. Gəyək, o kuruqdan uzaq olasa. Mən də yaşayıram, yasamalda fikir ver. İstər-istəməz işə gedib gələndə, köynələrlə rastlaşdıqca insan. Nə belə uzaq olmaq istəyirsən, deyə bilmirsən axı bələntinə. Həqiqətən də böyük surokdur, 11 il. İlk surokunuz nə qədər olub? İlk surokum 6 il. İkinci? İkinci 2 il yarım. Yəni ki, mən qəbul eləyəniyəm.
Bunu mən qəbul eləyirəm, narkotiki. Onu gedib almağa ən azından 30 min, bir kilonu almağa 30 min ya 40 min pul lazımdır. Onu neylə ala bilərsən? Oğurluq bacarmırsan, doğurluq bacarmırsan. Və neylə alırdınız? Mən işləyirdim. Əziyyət çəkənlər, narkotikdan ölənlər görmüsünüz gözünüzün qabağında, pridoz olanlar? Görməmişəm ölənin, nə bilmir, mən özüm bezmişəm, eləmişəm. Məni ayıtdırıblar, mənim ailəm ayıtdırıb. Ailəviz var, yoldaşınız, uşağınız? Bəli. Pis nümunə deyilsiniz evdə? Allah sizin balalarınızı saxlasın. Mənim balaca nəvəm də oldu, görmədi. Mənim oğlum, Allah şükür, mən dünyalar qədər razıyam. Gəlir yalnız oğlu? Hər dəfə o gəlir mənim dalımca. Bəs demir ata istifadə eləmədi ay bunu, əlçək? Deyil, o özü də başa düşür ki, amma gəl ki, çox ağıllı insandır. Çox, mən heç vaxt onlara, mən özümü nümunə, insan qeyin birinci, Nəsə məsləhət verəndə nümunə özünü çəksin. 11 ildən sonra yenə də çıxsaz inşallah burdan. Gəlin də davam edəcəksiniz. Yox, o gün pensiyanın tadını çıxardacaq. Nəvələrlə oynayacaq. Ya özünüzə yazığınız gəlmir burda? Mənim özümdən çox, özümə, mənə yazığı gələn bir bacımdır, bir də mənim ailəmdir. Dəyər yəni bir damcı bir şeyə görə burda olmaq. Azadlıqdan məhrum olmaq. Dərd orasıdır, bir damcı qoymurlar axı qabaqlar. O bir damcını qoysalar, deyərsən ki, hə, canım qutardı, getdi. Əziyyət verir, necə vermir? Əziyyət verir. Onu qəbul eləyəndən sonra heç nə istəmirsən eləyəsən. Ancaq istəyirsən, çay içəsən, şirniyyət yiyəsən. Məsləhət görməzim onu, heç vaxt qəbul eləmək. Vəbşə bələncin imkanı olana da məsləhət görməzim, bilsən niyə görə. İmkanlı insanlar olub ki, bir dənə məsəl var, deyir, fərri oğul neynir ata malını, fərsiz oğul neynir ata malını. Amma fərsiz oğul hələ dartır, daşıyır evdən, oğurluq eləyir. Bu elə bəladır ki, bunu bilsən neynəmək lazımdır. Necə deyim? Hər yandan da baxbasın, bunu daşıyıb getirirlər. Nə bilmir, köynə məhlələri söksələn məsləhət görərəm. Niyə? Buna görə? Nə var orada var da. Gör, heç Novostroykadan bir dənə narkoman çıxır. Canım, canım. Valla. Mənim atam nəsibiyyət çəkən olub. Allah şükür, ömrü boyda işləyib. Anam da həmçini. Quruq sizi, məhlə, quruq. Bax, məhlədə, bay, köynə dağlı məhləsi belə idi də. Suroqdan çıxanlar dururdu ikində. İndi ki kimi deyildi. Onlar qanacaqla, qabiliyyətlə danışırdılar o vaxtı. Deyirdim, tarixdən danışırdılar, ədəbiyyatdan danışırdılar. Amma söhüş danışırdılar. Və çəkə-çəkə danışırdılar. Hə, yedi bir də ağzında kazbek o vaxtı. Dururdun yanında, mən də bura şirin uşaq olmuşam deyənə, evin də ən balacası, əri köyüm bura. Gedirdim, deyanırdım yanlarında, hələ onun tüstüsü mənim mən xoş edirdi. Hələ uşaqlıqdan bələnçinə görsən ki, eləmirsən, ha. Amma ki, o məxoş olduğun günlər var. Tüstüyə düşürdü işte. Ay, sağ ol. Yəni ki, o vaxt deyil bizdə. Böyükə hörmət, kiçikə hörmət var idi. Heç kəsə, and olsun Allah, ən gözəl o dilləri bələntin aləmdə qayb, ayıq başdı. Ayıq başdı olsun, hər şey yaxşı olar. Ömrü boyu oğurluq eləməmişəm. Məsləhət də görmərəm ki, oğurluq eləyərlər. Yəni ki, ona görə o vadar eləyir onu. Başa düşürsən, əziyyət çəkir. Hallı olmaq yaxşıdır, yoxsa indi ayıq başla? Ayıq, təbii ki. Ayıqı bir bambaşqadır, onun ləzzəti. Düzdür, o deyirlər ki, narkotik bir şeydir. Kokaindir, geraindir, bunları olmaz qəbul eləmək. Nə dağıdır ailəniz? Bu narkotik.
tema, bu bir şey. Cerrahindi, kakosdi, iğne vurmağıdı. İnşallah heç bir cavana arzulamıram ki, bu narkotik kabul eləsin. Valla, ondan heç kəs xeyir görməyib, nə də ki, ailə xeyir görmür. Ən gözəl kayf ayıq başlayır.